Qubadlı rayon icra hakimiyyətinin, Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının və Bəhmən Mehdiyev adına şəhər 2 salı tam orta məktəbin birgə təşkilatçılığı ilə Şəhid Bəhmən Mehdiyevin 60 illik yubileyi ilə bağlı tədbir keçirilib. Öncə şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Şəhidin həyat yolundan bəhs edən video çarx nümayiş olunub. Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev bildirib ki, Bəhmən Mehdiyev 1961 il mayın 7-sində Qubadlı rayonun Göyərcik kəndində ziyalı ailəsində doğulub. 1978 yılında orta məktəbi bitirib, ordu sıralarında həqiqi hərbi xidmətə yollanıb. 1989 yılında Bəhmən Mehdiyevin atası Novlu kənd Sovet sədri Mehdiyev Mehdi Qasımoğlunun ermənilər tərəfindən əsir götürülməsi və 4 aydan sonra vəhşicəsinə qətlə yetirilməsi onun ürəyində ata intiqamını almaq diləyi ilə müəllimlik fəaliyyətindən uzaqlaşdırıb. Qubadlı rayon polis şöbəsi sıralarına qatılmağa vadar edib. O dəfələrlə Daxili İşlər Nazirliyinin mükafatına və Nazirin əla xidmətə görə döyüş nişanına layiq görülüb. Çox təəssüflər olsun ki, 1992 ilin oktyabr ayının 26-sında Topağac uğrunda gedən döyüşlərdə Bəhmən Mehdiyev qəhrəmancasına vuruşaraq şəhid olub. Cəsur döyüşçü doğma kəndlərinin yaxınlığındakı İmamzadə qəbristanlığında şəhid atasının yanında torpağa tapşırılıb. Ölümündən sonra vətən uğrunda medali ilə təltif edilib. Çıxış edən Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov qeyd edib ki, 30 ilə yaxın həsrətin olduğumuz Qubadlı rayonu 25 oktyabr 2020-ci ildə şəhidlərimizin qanı və canı bahasına işğaldan azad edilib. Sonra çıxış edən istefada olan polis polkovniki Nizami Əhmədov, vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Emin Əliyev, rayon polis şöbəsinin ictimai təhlükəsizlik bölməsinin rəisi polis mayoru Vahid Kərimov, məktəbin müəllimi Ayna İsaqova, şəhər 3 saylı məktəbin direktor müavini Elvira Süleymanova, şəhid Bəhmən Mehdiyev haqqında öz xatirələrini bölüşüblər. Sonra çıxış edən Qubadlı rayon şəhər 2 saylı tam orta məktəbin direktoru Şəhid Bəhmən Mehdiyevin qızı Rəhminə Mehdiyeva erməni təcavüzünün qarşısının alınmasında qəhrəmanlıq göstərən və öz ölümü ilə ölümsüzlük qazanan Bəhmən Mehdiyevin həyat yolunun gənclərə örnək olduğunu və onun xatirəsinin daim ürəklərdə yaşayacağını bildirib. Şəhidin qardaşı Elman Mehdiyev şəhid ailələrinə göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevaya öz minnətdarlıqlarını bildirib. Analar avucunda ürəyi sıxır, oğlum harada deyib, baş çəkər. Mən məktəbə gəlirəm, baş çəkilimi görürəm, qürur ilə deyirəm, sən mənim leytinat baba. Ay verməmək, sən ab leytinat. Tədbirdə Mədəniyyət Evinin işçiləri və məktəb kollektivi tərəfindən hazırlanmış ədəb-bədii kompozisiya nümayiş olunub. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.